Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalındasınız və Marun Beretsi 2030 oyununa davam edirik. Bu qaqaşlar burada bunları xilas eləmiş deyə kayfa düşüb, indi görsün özünüz. Borcu gəzirlər özlərsin, bir yerdə dura bilmələr həyəcandan. Deməli, birinci hissəni paylaşdım, bəyəndiniz, yaxşı izləndi məncə. Normadan yuxarı izləndi belə deyim kanalın və TikTok'da da bəyənildi. TikTok'da da populyarlaşdı. Bu səbəbdən də oyuna davam edirik ikinci bölümdən. Sadəcə olaraq 2 dənə məqam, ağzımın içinə girməyin də. 2 dənə məqam var dəqiqləşdirməli olduğum. 1. Sən demə oyunu studiya yox, bir nəfər yazdırırmış. Mənə elə bir məlumat çatdı. Ola bilər ki, səhv bilirəm, amma hər halda yəni professional böyük bir studiya işləmir bunun üstündə, bu oyunun üstündə. Yəni şərti olaraq tək adam götürsək, lap elə 3 nəfər olsun, bu boyda oyunu yazmaq çox çətindir. İkincisi, oyunu türklər yazıb, yəni türkiyəli də qaqaş. Üçüncüsü, oyunla mırtdaşa gedirəmsə, yəni oynayıramsa, demək deyil ki, oyunu ciddiyə almıram. Onlara baxın, konsentrasiya olub danışa bilmirəm. Oyunu ciddiyə alıram kifayət qədər, mənim tərzim budur. Yəni deyib gülüb məzələnib mırtdaşıb oynamaq, yəni demək deyil oyunu ciddiyə almıram, ya müəllifi ciddiyə almıram, ya ümumiyyətlə burada keçən əməyi ciddiyə almıram. Xeyr, tam əksinə, yəni belə formatda eləməyin məqsədi daha çox yayılsın, daha çox adamın xəbəri olsun oyundan. Yəni bu mənim tərzimdir. Xoşuna gəlməyən o videonu söndürə bilər, dislike ata bilər, kanaldan çıxa bilər. Hərənin öz seçimidir yəni. Başqa nəsə deyəsiydim, yadımdan çıxdı. Hə, bir dənə də məqam var TikTok'da xoşuma gəlməyən. Bəzi ağıllı insanlar bizim əvvəlki bölümdə orada bayrağı səhv asılmaqla bağlı neqativ rəylərini də gördüm. Demək lazımdır ki, qeyd eləmək lazımdır ki, heç kimin borcu deyil, başqa bir ölkənin bayrağının asılması detallarını əzbərə bilsin. Yəni mən məsəl üçün Kolumbiya bayrağını ya Kanadan bayrağını, Kanada əslində Kanada məlum məsələdir. Nəysə Avstriya olsun, Almanya olsun, o ölkənin bayraqlarının asılma qaydalarını bilmədiyim kimi başqa bir ölkədə mənim bayrağımın asılma qaydalarını bilməyə bilər. Bunu tənqid eləmək əvəzinə sadəcə qeyd eləmək lazımdır, demək lazımdır. Daha neqativ rəylər yazmağa ehtiyac yoxdur. Yayımcıya, yəni belə deyəm, oyunun müəllifinə yazarıq ki, bəs orada səhv asılıb bayraq, sol tərəfdə yaşıl olmalıdır və s. fəsməkən. Keçən ev otlarla göyə kəsə düşmək istədi, elə ilişdi qaldıq oradaca. Ona görə də təzdən buradan başlayıram, diyan başlayan kimi eləmə də belə şeylər. Oyunu ultra qrafiklərə qoymuşam, amma bilmirəm niyə. Keçən həfə oyun donmurdu, indi biraz frizlər var, FPS aşağı düşüb. Əslində, normaldır, oyunda optimizasiya çox da yoxdur. Yəni, çox böyük bir şey... Ayda, çox böyük bir şey gözləməyə ehtiyac yoxdur optimizasiya və qrafiklərdən. İndi sən 3 dənə meşoğu tərpədənmədin də, bu boyda maşın kamaz 3 dənə meşoğu tərpədənmədi də. Apar bizi! Hey, vertolot! Vertolot, aparmaq sən bizi. Vertolotla qayıtmırıq demək, çox pis, çox pis, xoşuma gəlmədi. Ağaclara gərək baxmayım, ağaclara baxanda oyun donur. Vəyha, qəşək. Nəysə, alınmadı. Bilmirəm, düz gedirəm ya yox, amma yol çox yax kimi gedir deyə ləzzət edir mənə də. Yəni, daha bilmirəm, düz gedirəm, səhv gedirəm. Burası gəldiyimiz vertolotla niyə qayda bilmirik ki? Mən onu başa düşmürəm də, yəni gəlmişik də, vertolot var idi də. Yox, yox, dərəyə aşma, yox! Yox! Yol nəsə çox bərəkətli çıxdı, bayaqdan gedirəm, qutarmır. Biz gedirik bazaya, erməni qay... kəsə düşə! Biz gəldik! Missiya tamamlandı, 1000 xal verdi mənə. Qəşək. Fazla zamanımız yox, hadi koş. Fazla zamanımız yox, hadi koş. Heç kim heç nə izah eləmədi, prosta koş. Heç kim heç nə izah eləmədi, prosta koş. Hakan, koş.
Görev nədiyinə ibarətdir be, biriniz deyin de bunu. Aa, 12 dəqiqə vaxtım var deyən, hə, məzələnirəm bayaqda. 12 dəqiqə vaxt var. Bu nədir orada? Kosmosa raket göndərlər indi ermənilər. Vozduqlar. Ona bak, uzaqdan görürəm, biri sıçar pozisyonda durubcə bizi gözləyir. O, salam. Abi, siz ermənisiz axı, salam qanan zibil deyilsiniz siz. Oha, oha, kimdir o orada? Bu ilk qaçdı gizləndi. Mahnı qəşək daha. Həyəcanlandım lap. Çox dumanlı deyil, elə bil ot yandırıblar. Nə, nə oldu, nə idi, nə göstərdi? O, güllə götürə bilirəm. Uy da zordu ki. Ha, deməli oyuna yeniləmə də gəldi bir, yəni bir günün içində. Bəzi buglar var idi, fix olundu, yəni düzəldi. Məsələn, yaddaşı yazmayla problem var idi. Binaya girməmiz gərək. Hakan, kapıları heklə. Kapıları heklə. Oba! Mən xəkərəm axı. İndi xəbərim oldu. Ayda. Ha, burada nə varmaq lazımdı? Başa düşdüm. Ah! Bıyş! Tutdum temanı. Temanı tutdum. Bu da belə. Şu. Hakan, ikinci bölümün kapılarını hekle. Hakan, Hakan, ikinci kapıları da... Nəhlət şeytana. Aa, va, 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 va. Vah, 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 vah. Vah. Nədir bu? Ayda. Avtomatik ağlıma bu gəldi. Üst qatdakı kontrol odasına gidip füzeyi durdurmalıyız. Nə füze? Füze nədir? Füze Baykalovka. Güllə qutardı. Xiyar deyə bu. Hələ buna bax, imkan ver də, öldür də görsən gəlir, mən xək eləyirəm orada. Ağzımın içində mal kimi dayanıb kömək eləmir, bir poxa yaramır yalandan. Başqa, başqa, deyən. Deyən, mənə indi çatdı. Deməli bu nüvə silahıdır, yadınızdadır, ermənilər varranıb indi nüvə silahı zadı alıblar, istehsal ediblər. İndi biz də şey, Türkiyə axı nüvə silahı atmaq istəyirdilər, nüvə bombası. Biz onun qarşını almağa gedirik, ölməsə təbii ki. Üst kata mən nətər çıxım? Sinə pox olmuş labirintin içində qalmışam. Ha, yox, çatıram, gözlüyün, ikinci mərtəbəni tapdım. Hakan, füzeyi durdururkən beni koru. Oh, yerin altından çıxdı biri. bu nə müasir texnologiyalardır belə. Yerin altında rozetka kimi əsker saxlayırlar. Ha, hardadır füzeydir, Mustafa'yı koru. Kimdir Mustafa? Deyən Mustafa hanı? Mustafa yoxdur axı buralarda. Ay gəl küsmə, hara getdin? Hə. Mustafa küsdü, Mustafa'ya o qədər deyindim ki, indi küsdü, yoxdur, tapamıram heç arada. Gəl ha Mustafa, gəl küsmə, sənə bu dəfə deyinməyəcəm, gəl. Güllə də az, deyəm buna, hardan atır gülləni. Ya bizdə Mustafa da çeriz divar gülləliyəm bunları. Ya bizdə bu Hakan çox cansızdır, ya da ki bu ermənilər eşya yarısıdır, yəni konkret. Çünki bülə, nə ayırır, nə eləyir, gəlir, mən vurur canıma parıramsını. Mustafa gəl, bayaq səni itirmişdim, gəl, səni bu dəfə itirməyəcəm, gəl. Gəl ha Mustafa, gəl. Qadan alım ha Mustafa, gəl. Rozetka əskərlər yoxdur yenə, gəl görüm. Hakan, füzeyi durdururkən beni koru. Ha, koruyum da sən, problem deyil. Ha, bıyb, burada oturmuşdun sən, bəs sən bayaq yox idin axı, bozduq. O, güllə qutardı. Gözlə Hakan, gözlə, gözlə Mustafa, gözlə. Paçka-paçka gəlirlər. Burad, sən dəqiq durdurursan füzeyin, çünki bayaqdan azalmır orada şey, faiz. Məndə güllə qutardı, Mustafa. Ya, bu, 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 bu. Ay, eləməyin, yox, çıxarmayın, çatdıramıram öldürmək sizi. Ya, aşağıdakı Mustafanın canıdır, deyəsən, yuxarıdakı deyə dəyərsən. Ya, ne, Mustafa niyə belə canlıdır, başa düşmədim. Mustafa! Mustafa, tərpən Mustafa! Mustafa, axırımız yaxşı yerə getmir. Bayaqdan bunları pitirəm, mənə bir güllə verir, iki güllə verir, üç güllə verir, məzələnsiz də. Mən çox gedəməyəcəm axı bunlar. Füzeyi tamamen etkisiz hale getirmek için zamanımız yok. Füzenin sadece hedefini değiştirdim. Füzenin hedefini 30 dakika sonra burada patlaması için ayarladım. Aha. 30 dakika içinde buradan ayrılmalıyız. Getduk, bəs... Hakan, otopilot helikopterimiz buraya inebilmesi için hava savunma sistemlerini hackle. Ha? Hava savunma sistemlerini gözdə. 2 dəqiqə vaxt dayan. Deyir ki, füzəni tam zərərləşdirənmədim, amma hədəfini dəyişdim ki, buralarda partlasın. Amma hava savunma şeylərini də xarab eləməliyim. Gözdə görüm.
Hadi, bu lanet olası yerden gitmeliyiz. Gitmeliyiz, gidelim. Oğraşdı, gidelim. Prosta indi mən gülləm yoxdur axı, nə qaracaq? Poxunuzu intələsirəm mən. Beləliklə, Türkiyəni nüvə hücumundan xilas elədik və buraları yəqin ki partladacaq indi, hə? Partlayır bura. Mən epik partlayış istəyirəm. Hə, 30 dakika sonra, hə. Hoppa. Aşım, ermənilərin nüvə silahı elə əllərindəcə partladı. Başarısız bir nükleer füze saldırısı denemesinden sonra Başkan Asadov'un Türk ordusunu zayıflatmak için yeni bir planı daha var. Türkiye'deki hainliklerle anlaşarak Ermenistan'ın bu savaşı kazanmak için bir şansı daha oluştu. Hainler kendilerini kaçak elektrikle kripto madencilik yapıp ne? Karşılıyorlar. Bu son anlaşmayla Ermenistan hainlere silah desteğinde bulunmaya başladı. Aha, ermənilər indi ölkədəki xainlərə, xəyanətkarlara silah dəstək eləyir. Aha. O, qar yağır, əvci. Deyən, fəsil nə tez dəyişdi? Komutanla konuş. Gəl bura görüm, komutanla danışaq. Salam, ələk. Selam, ağam. Ələk, salam. Çatışmada bacağımdan vuruldum. Uzun bir süre savaşamayacağım. Aha. Ağam, bir köylüdən acil çağrısı aldık. Hainler köylülerden bir kişiyi tutsak almış. Okey. Bu adresi gidip köylüyle görüşürüz. Yaxşı. Yaxşı. Yaxşı da enter. Anlaşıldı komutanım. Sö. Gettik. Min, gettik. Maşınla gedirik bir defa. Köylüyle harada danışırıq? Köylü haradadır. Vey, o tarafta. Gel kese düşek. Ümid edirəm ki, kəsə düşmək olacaq da burayla. Yəni, gev özün pox kimi çırpmayacaq anasam. Bu yolları niyə qayırmırlar? Bu yollar niyə belə bu gündədir? Məncə pis yerdə saxlamadıq, ha Mustafa? Getdik. Deməli, bizi köyə çağırdılar. Köydəki insanların birini uğurlayıblar, vətən xainləri. Biz onları öldürməyə gəlmişik, məhv eləməyə gəlmişik. Ona görə də köylü ilə danışmalıyam birinci. Ki görüm kim olub, kim uğurlanıb, nə olub, kim nə qarıb. Oğlumu götürdülər. Lütfən yardım edin. Hainlər beni arayıb yüklü məbləğdə para getirməzsəm oğlumu öldürəcəklərini söylədilər. Hainlər Ağrı Dağının doğu qısmında bulunan mağarada buluşacağımızı söylədi. Doğu hansı tərəfdir? Bunu halledeceğiz. Aa, Mustafa danışa bilirmiş. Ayda, dünyanın o bir başına. Ayda. Deyənə, maşını pis yerdə saxlamış xüsusataki Mustafa. Gedək maşını götürək Mustafa. Görəsən, dağın başından kəsə düşmək olar. Heç bir şey, indi mağaraya gedirik. Gedirik o köylü qaqaşı xilas eləməyə. Mamasına zəng et deyə bilər ki, çoxlu pul gətir, yoxsa oğlunu öldürəcəyik. Arvad da gördü də qoca arvad da, yəni onlardan pul olacaq. Düşmanları öldür. Düşmanları maşınla. Bıy. Oho. Oha. Aa, əhatə elədilər məni, qoymayın. Salam mələk. Başqa? Başqa kim qaldı? Nəsə, tutsaq evə aparırıq. Adamı xilas elədiyi aparırıq evə. Sevmirəm də mən uzun uzadı maşın sürməyi, ona görə elə babələ kəsə düşə. Dağla, təpə ilə. Hara ilişdim, hə? Xala, oğlunu gətiririk. Məncə oyunda nəzərdə tutmamışdılar ki, belə yollarla gələcəm, yəni. Maşını ora salsam bir də çıxaramayacağım, gözlə yorum, maşını saxlamada yer axtaram. Xala, necə bir stəkan çay verəsən sən, bizə bir stəkan çay düşür. Oğlunu sağ salamat gətirmişik. Salam. Oğlum, geri geldim. Gelmedi, gətirdim. Askerlerimiz çok yaşayın. Dəyməz, çox sağ olun. Bizə bir stəkan çay verəsiz. Getdim mən. Dəh!
Xiyar, sən ara gəlsən. Sənə anana təhvil verdim. Çıx get də evinə eşiyinə. Get buradan. Gəlmə. Ha, könüllü olmaq istəyir. Yaxşı ki, gittik. Otur getdik. Hə, istəmirsən, yaxşı. Belə piyada gələsən. Hə, heç nə, problem deyil. Məşqdir də, nə olacaq? Başım, sənin könüllü kimi ilk məşqin maşının arxasıca qaçasan piyada. Heç, piyada dedin, heç nəsiz. Görüşərik də bazada. Gəlir mə? Gəlirsən, amıq. Ata gəlir. Sən öl gəlir. Nəysə, bazada görüşərik. Həmişə gəlib burada kəlləməyə Allah qaçmalıyam da yəni. Dombala qaçmalıdır da maşın orada gəlib. Komutanım, mən gəldim. Görək başarılı.